Qərbi Hun İmperatoru Attila haqqında eşitmisiniz. Və Kapalan döyüşündən sonra Attilanın Romanı mühasirəyə alması, Papanın xahişi ilə onun geri qayıtması haqqında da eşitmisiniz. Həm də tarixi mənbələr göstərir ki, Attilanın ölümündən sonra onun imperiyası dağıldı. Amma bu necə oldu? Attilanın ölümündən sonra onun övladları 3 övladı ətrafında Hunlar birləşdilər. Bunlardan biri Qot mənbələrində Ellak gedir, adı İlək xandır. İkincisi Dəngizik, yəni Dəniz xan. Üçüncüsü isə Ernak gedir, Qot mənbələrində ki, bunun adı İrənc xan kimi xarakterize olunur. Bunlardan İlək xan, yəni Ellak, Gepidlərlə döyüşdə Attilanın ölümündən sonra tezliklə Gepidlərlə döyüşdə, Nedao çayı yaxınlığına döyüşdə məğlub oldu və öldürüldü. Lakin Dəniz xanla İrənc xanın ətrafında birləşən Hunlar bir müddət öz varlıqlarını qoruyub saxlaya bildilər. Lakin 463-cü ildə Bizansa elçi göndərən Dəniz xan diplomatik münasibətləri bərpa etmək istədiyini bildirdi. Eyni zamanda Bizansdan ticarət üstünlükləri, imtiyazları istədi. Lakin məsələ dəyişdi. Bizans buna rədd cavabı verəndə Dəniz xan öz ordusu ilə birlikdə Balkan ətrafından Bizansa hücum etdi. Lakin həmin 463-cü ildə Dunay çayı yaxınlığında döyüşdə Dəniz xan da məğlub edilib öldürüldü və Hunlar İrənc xanın, Ernakın ətrafında birləşdilər və Qaradənizin şimal sahillərinə köçdülər. Maraqlı bu ilk orada onlar Utrigon tayfa birliyinin əsasını qoydular ki, məhz bu tayfa birliyinin əsasında sonradan Böyük Bulqar dövləti və ondan sonra başqa Bulqar dövlətləri meydana gəldi. Və hesab olunduğuna görə Bulqar xanları məhz bu İrənc xanın övladları hesab edilirlər. Lakin Attilanın sonuncu övladı Mund hesab olunur. Belə ki, onun nəvəsi olan Mundo əvvəlcə Böyük Teodorixə qulluq etmiş, daha sonra isə Bizans İmperatoru Justinianın xidmətinə keçmişdi və 560-cı ildə İtaliyada Qotlarla döyüşdə öldürülmüşdü.